وصلى على محمد وآل محمد أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم لا حول ولا قوة إلا بالله العلي العظيم وصلى الله على سيدنا ونبينا محمد وآله الطاهرين واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى يوم الدين أما بعد السلام عليكم دار السن İmam Mehdi kimdir verilişində xoşdur. Allah Taala İmam-ı Zaman aleyhissalamın zuhurunu təcili eləsin. Bizi ağanın zuhuruna əməlli şəkildə hazır olanlardan qərar versin. Zuhuru ilə badan günahlarımızı əfveləsin inşallah. Bu gün inşallah fürsət qalsa, vaxtımız qalsa, möləmiz İmam-ı Zaman aleyhissalamın geyb dövründə olan vəzifələrimizdən biraz danışacağıq, amma onundan əvvəl Münasib bir gecə ilə üzbəüz gəlmişik ki, mütləq o gecəyə, o günə münasibətimizi bildirməliyik. Şəbbal ayının 8-i Bəqi imamlarının, ümumiyyətlə Bəqi-də olan müqəddəs atın qəbrlərinin dağıldığı gün kimi tarixdə yadda qalıb. Yomul Hadəm dağıdılan gün belə bir gün kimi qeyd olunub. İnşallah onun barəsində məlumat verəcəyəm. Əvvəlcə Qurani-Kərimdən bir aya inşallah mənasını oxuyuruq ki, vaxtdan səmərələ istifadə eləyək. Kəhf surəsinin 21-ci ayəsində diqqət eləsək, Mütəal Allah buyurur, əshab-ı Kəhrfin barəsindədir bu aya. Buyurur, beləliklə biz onların barəsində xəbər verdik ki, bilsinlər Allahın vədi haqqdır və saata şübhə etmək mümkün deyil, yəni qiyamət gününə 300 il bir şəxsləri Allah təbarak və təala yatırdı, 300 ildən sonra ayıldı. Allah təala buyurur, mən bunu biz bunu yerədici xəbər verdi ki, qiyamətə şək gələməsilə. Yəni istədiyimiz vaxt öldürüb istədiyimiz vaxt dirildərik. Lakin onlar barəsində mübahisə başladılar və dedilər. Aya bizə deyir ki, iki dəstə gəldi onların geyb olduqları yerə, başladılar onunla mübahisə eləməyə. Quran belə ifadə edir oların üzərində bir tikili ucaldın. Rəbbi isə onları daha yaxşı tanıyır. Bir dəstə dedilər ki, bunların xatirəsini əvədləşdirmək üçün üstərində bir də nə bina atıqın qalsın. Amma özləriyində qalanlar dedilər. Biz onların üzərində hökmdən məscid tikərik və nəfslərinə qələbə çalanlar dedilər bunu. Baxın, Quran içərim buyurur, o şəxslər ki, nəfslərinə qələbə çalırlar, onlar deyirlər biz onların üzərində məscid tikərik. Bir dəstə deyir, bir bina tikəy, nə olursa olsun qalsın, bir bin dəstə deyir, məscid tikərik. Quran müqəddəs ilahi şəxslərin qəbrlərinin üzərində məscid tikməyi təyid edir. Yəni möminlərin təklifin Allahutaala qəbul eləmiş kimi burada göstərir və Allahu Teala bu barədə heç bir dənə etiraz edici bir dənə kəlmə buyurmur. Amma gəlirik bu gün bəqi qəbristanlığının dağıldığı gün. Əvvəlcə görək bəqi nədir? Bəqi qəbristanlığı Mədinə şəhərinin şərq hissəsindədir. Hzrət Peyğəmbər sallallahu əleyhi və səlləm məzarının məscidin Nəbiyin yaxınlığında bir qəbristanlığının adı. Ərəb dilindən tərcüməsi bol ağaclıq olan və yaxud da bol ağac kökləri olan yerə bəqi deyirlər. İndi Cənnətül Bəqi adlanır. Əvvəllər bu yerlərdə çoxlu ağaclar, kollar bitdiyi üçün ora Bəqiül Qarqad deyirdi, yəni Qarqad ağacları bitən yer. Müqəddəsliyinə görə bu məzarlığa Cənnətül Bəqid deyilir. Bəqi İslamdan əvvəl Yəsrəb cəmaətinin qəbristanlığı idi. Mədinənin əvvələnci adı Yəsrəb idi. Ə Mədinə müsəlman şəhərnə çevrildikdən sonra, Hicrətdən sonra bura məzarlıq olaraq qaldı. Bəqidə dəfn olunmuş ilk müsəlmanın kim olduğu barədə fikir ayrılıqları var əlbəttə. Bəzi rivayətlərdə bu İslamın Mədinədə yayılmasında böyük əməyi olmuş İslam tarixində ilk cümə namazına imamlıq etmiş Əsəd Əsəd ibn Zurarət. Başqa bir nəzəriyyəyə görə Bəqiyə dəfnolunmuş ilk müsəlman ə, məşhur səhabə Osman ibn Məzumdur. Bu Bəqiyin haqqında belə qaraıb-qısaraışdır. Qısa müddət içində Bəqi məzarlığı bir çox müsəlmanın son məskəninə çevrildi. Hz. Resulullah sallallahu aleyhi ve sellemin ömrünün sonlarında bura büyük bir qabrıslanlık halını almıştı. Belə ki, İslam Peygamberi vefatından bir neçə gün əvvəl Bəqi Məzarlığın ziyaret edib, burada uyuyan şəxslərin ruhuna, Fatiha, selam ve salavat okumuştu. Sonraki əsrlərdə Bəqi müsəlman, e, arasında ən mübarək məzarlıq kimi tanınırdı. Burada dəfn olunmaq, Böyük görkəmli şəxsiyyətlerin vəfadirdir. Cəmi burda bastırılması vəsiyyət olunur. Bəqi ərazisində torpağa tapşırılmış məşhur şəxslərin bəzilərinin adını qeyd edirik. Yəni əvvəlzə görək ki, bura burda çimlərin qəbrləri terrora uğrayıb və sonra terrorun tarixi ilə inşallah deyəcəyik. Bəqi qərstanlığının necə dağıdılıb onu inşallah arz edəcəyik. Burda çimlərin qəbrləri vardı. Birincisi peyğəmbərin Məriyə qiftiyədən olan oğlu İbrahimin qəbri bəqidir. Peyğəmbərin oğlu. Peyğəmbərin nəvələri və imamlarımız. 2-ci imamımız İmam Həsən Əğa'nın, 4-cü imamımız İmam Zeynulləbidin əs-salamın, 5-ci imamımız İmam Mühmədün Əl-Baqirə alayhis salamın və 6-cı imamımız İmam Cəfər əs-Sadiq alayhis salamın qəbr-şərifləri ordadır və onların üzərində məscid tikilmişdi. O məscidi də dağıdıblar. Və e, peyğəmbərin qızları Rüqeyyə, Ummu Qulsun və Zeynəbın qəbrləri dağıdılıb orda. Peyğəmbərin bibiləri Səfiye bād çanın qəbri Bəqidədə orda dağıdılıb. Peyğəmbərin əmisi Abbasın, Əmirul-Müminəsin salamın qardaşı Əqilın və e, öz oğlu Mühammad Hənəfiyənin qəbri Şərifi orada və abilər tərəfindən dağıdılıbdı. Bəli. Anası Əli Ələssəlamın anası Fatimənin ə, qardaşı oğlu Abdullah ibn Caferin, xanım Zeynəbə nəvrə, Əli Abdullahın qəbri dağıdılıb. Sonra peyğəmbərin xanımları Ayşənin, Ümmü Sələmənin, Səudanın, Hafzənin, Ömərın qızı Hafzənin, Səfiyənin Useymanın qızı Zeynəbin, Cahşın qızı Zeynəbin, Cuveyriyanın Umm Həbibənin, Mariyə Egibtiyənin və Meymunanın qəbrləri orada Vəhabilər tərəfindən dağıdıldı. Mən burada bir mötərizə cümləsi çıxıram. Bağırara-bağırə deyirlər Ayşənin barəsində Ummul Müminin, Möminlərin aləsi. Bəs bunlar özlərini mömin sayılarlarsa, Ayşəni özlərinə ana hesab edirlərsə, mən hər şeyi qoyuram kənara öz anasının qəbrin dağından övladın nəad qoymaq olar. Subhanallah. Peyğəmbərə süd vermiş Həlime Sadiyənin qəbri dağıdılıb. Məşhur səhabələrdən Abdullah ibnə Məsudun, Əbu Səid Xudri Rəhmətullah əleyhin, Sad ibnə Məazın, Osman ibnə Məzunun Uhud savaşında yaralanıb Mədinədə vəfat ediyən şəhidlərin oğullar yaralanıb gəlin Mədinədə şəhid olanların orada peyğəmbər basdırtdırmışdı. Hətta xəlifələri Osmanın, Osman ibn Affanın qəbrini dağıtdılar. İmam Əcəfər Sadiq əleyhissəlamın oğlu İsmailin və Maliki məzhəbinin imamı Malik ibn Ənəsin qəbrləri və çoxlu qəbrlər terrora uğranıb dağıdıldı Bəqi qəbrəsində. Keçmişdə Bəqi məzarlığı ən çox ziyarət olunan məkanlardan biri idi. Bəli. Bu saydığım şəxsiyyətlərin hər birinin məzarı konkret olaraq başdaşları ilə bəllə olunmuşdu. Bəzi məzarların üzərində türbələr tikilmişdi. Xüsusən bu günləri çox keçmiş tarix deyil ki, şəkil olmıya. yani bu içerisinde olduğumuz 100 yılın içerisinde 1926 yılda baş verilmiş bu hadisede artık çöhne de olsa şekiller tarihte var. E, onların imamlarımızın qabri üstünde olan mescid sökülürdü. Bakın Kur'an-ı Kerim'de Tövbe suresinde Allah ve teala buyurur İnnemâ ya'muru məsacidallah mən amenə billah vəl Allah evleri, mescidleri badi yer yalnız Allah'a və axirət gününə ina inananlar. Bu ayənin məntiqidir. Məfhumundan bu çıxır ki, Allah evlərini xaraba qoyanlar, uçurdanlar, Allah və axirət gününə inamı olmayanlar. Bunlar özləri necə müsəlman adlandırır? Bir məscidi xaraba qoyurlar. Nədən? Kim ora bu günlər tutaqcı imamların qəbrinin üstünə məscidlər var, məqbärələr var. Hansı müsəlman, hansı imam sevər, əhl-əbeyt sevər gedir imamın qəbrinə səcdə etməyə. Astagfurullah imamın qəbrinə Allah deyib ziyarət edir. Kim orda Allah haşir istiqoşur. Biz orda içəri daxil olanda da Allahdan izn alıb daxil oluruq. Namazlar qılırıq. Allah qurbətan ilə namaz qılırıq. Bütün dualarımızı biz Allahdan istəyirəy, andırırıq imam Hüseynəğanın hörmətini. Baxın, bunlar ə, həmin türbələri. İn xüsusən imamların üzərində qurulmuş məscidi ə, öz belə deyə əzəməti ilə seçilən bir məscidi söktülər. Deməli 1926-cı ildə Mədinə şəhərində ala keçirdilər sülalə qədər bir ıısı tarixi də arz edəyim inşallah. Deməli 1805-ci ildə ilk dəfə 1805-ci il Vəhabilər hücum çəkdilər, Məccə Mədinəni Osmanlılar sıxışdırdılar, çıxartdılar. Osmanlılar, yəni Türkiyə oralara hakim idi, onların təbəliində idi. Amma Osmanlılar sıxışdırdılar və Vəhabilər 1805-ci ildə çıxartdılar Məccə Mədinədən. Əgər diqqət eləsəzsə Kabe'nin etrafında sarımtıl reyde yarıya kadar bir e, belediye belə deyək, bir tikili var. Təzə tikili onun etrafındadır. İçeride sarı yarımçıq bir dənə, yani yarı sökülmüş, yarı kalmış sarı bir dənə e, belediye belə deyək, ala kapıya oxuşan bir şeyler kalıbdı. Onlar Osmanlıların Kabe'nin etrafında tikdiği bir tikilidir. abiler onu da sökürdüler bu son Yarıya kadar sökmüşler ki, Türkiye hakimiyeti E, etiraz elədi və o kiçiri yarıya qədər sökülmüş halda qaldı. 1805-ci ildə hücum çəkdilər, Məccə Mədinəyə hələ aldılar və bu dediyim müqəddəsata hörmətsizlik elədilər. Təq təqribən 6 ildən sonra 1811-ci ildə ə, Türkiyə ə, sultanı, 2-ci Sultan Məhmud Təzədən hücum çəkdi, məccəmədinəni onların əlindən aldı və bəqi qəbristanlığında imamların qəbrünün üstündə həmin məscidi tikdi. Və artıq bu Osmanlıların nəzarətində qaldı. Təqribən ə, üstündən 100 il keçəndən sonra 1925-ci ildə Təzədən belə güc toplayıb məccəmədinəni ələ aldılar, cümləldilər məccəmədinə və Türklərin əlindən aldılar və 1925-ci ildə həmin Sultan Mahmud e, Məhkəmədinin əli alanda bunların Əli e, Saudun orada başçısı olan Əbdullah e, ibn Saadi də Saudu da tutdurub İstanbulda edam etdirdi. 1925-ci illə təzədən bunlar cəllərlər Məhkəmədinin ələs keçirdilər və bunların e, şeyxi ibn Büleydi və fətva verdi ki, Məkkə Mədinədə nə qədər məqbärələr və müqəddəs məkanlar var, hamısı sökülsün. Hamısı söküldü, gəldi, hətta qəbrləri yerlə yığsan eləmək fətvası verilmişdi. Peyğəmbərin qəbrə sökülməyi fətvası verilmişdi. Artıq 1926-cı ildə bütün dünya müsəlmanları etiraza qalxdılar. Bizim böyük alimlərimizdən Seyid Hüseyn Bürucerdəğa, Ayətullah Kəşfülğita Nə məndələr göndərdilər, mədəniyyətçi, bizim imamların qəbrləri tamamilə yerlə yeşsən olunmasın, heç olmasa bir daşla da olsa ifadə olunsun ki, bilinsin orada 4 imamın qəbrləri var və konfranslar təşkil eddilər dünya müsəlmanları, xüsusən bu üçlənə, bələkətli aləmin başda olmaqla bu konfransda etirazdar, peyğəmbərin qabrının sökülməyinin qarşısını aldılar. Buların böyük alimlərindən birinin ifadəsini mən oxumuşam, deyir bizim Ali məqsədlerimizden biri Peygamberin qəbriyin sökmeydi. Allah inşallah ki niyetlerine çatdırmaz. Allah zamana imamının əli ilə inşallah bəqi qəbristanlığının da azad olmağını bizə göstərsin. E, Beytül Əhzan xanım Zəhra Salamun Aleyhanın bəqi kənarında bir Ecer Şeyh Abbas Kumi'nin Beytül Əhzan kitabına baxsaz orada onun hakkında yazıb ve xanımın orada bir dənə ağacın Ölçün bir balaca yer düzaldir. peygambərə əzaz saxladı. Bir yer var. Oranı da və abilər xarabə qoydular. Deməli 1926-cı ildə Ayətullah Qarşılıqı da və Seyid Hüseyn Bürucurdı ağanın e, təşkil etdiyi konfransda Şəvval ayının 8-i Yomul Hadm günü kimi qeyd olundu, adlandırıldı. Yəni bəyinin xaraba qaldığı gündür. Bu günləri bizim də vəzifəmizdən biri odur ki, biz həmin günə anağ o vaxta qədər ki onların İran cəmiəlləri dünyada tanınsın və belə deyə həmin gün öz haqqına, bəqi öz azadlığına qədər bu etirazlar davam eləsin ki, bilinsin, bunlar e, dinə aidiyyəti olmayan adamlar, dini dünyada terror deyinici kimi tanıtdıran bir şəxslərdir. Əzizlərim, bunun mahiyyəti barəsində çoxları Bu barədə danışanda değil olsun da kabirler adi olmalıdır, neyin emelidir? Biz de kabul ediyoruz ki bizim kabirlerimiz adi şəkildə bir baştaşı şey olsa kifayətdir. ama bizim din rehberlerimiz, peygamberimiz ve imamlarımız Allah övliyalarının kabirleri bizim üçün bir ibret yeri olarak, dua mekanı olarak evvelleştirilmelidir ve seçilməlidir. Eğer doğrudan da qəbrlərin üstündə bu günlərin məscid və ya da məqbrə olması cinayətdirsə, dinin belə deyə bidətdirsə, şirkdirsə, niyə görə bu günləri peyğəmbərin qəbr üstə məscid var? Peyğəmbərin qəbr üstə məqbrə var? onun ətrafında olan xəlifələrin niyə görə başlarının üstündə məqbərə və məscid var. Deməli bunun heç bir problemi yoxdur. Biz peyğəmbəri də ziyarət eləyirik. Heç kim peyğəmbəri ziyarət edəndə ona Allah demir daha doğrusu peyğəmbəri ziyarət də eləməyə qoymurlar. Yaxınına heç olmasa getməyə icazə verirlər. Və adam bir ə, ora cədən, Umra, Həcc ziyarətinə gedənlər Allah nəsib eləsin. Peyğəmbərimiz özü ziyarətin o qədər tövsiyə edir. Peyğəmbərimizin sözünün əleyhinə olaraq Qoymurlar bir dəqiqə adam öz peygamberin huzurunda dayansın, ədəblə salam edersin. Elə bir ədəbsiz deyirlər ki, adam korka qorxa, halı da pozulur, hiç bilmirsən ki, hardasan bunu o ziyaret edənlər görüblər. Ama kaydıram, bu hara kaydır? Bəs bizim bu dediğimiz Kur'an ayası oxudum. Kehf suresi 21. ayet bu Allah'ın razı olduğu şeydi. Ondan dine heç bir zarar yoktu. Esasen e, dinin olar bayrağlarıdır. Adam o məqbärələrə görəndə bilirsənsə ki, burada din var, burada hörmət var, izzət var. Bütün dünya dinləri öz böyüklərinə hörmət edirlər. Məsələn, mən bir dənə tarix hadisəni arz edirəm. İmam Hüseyn Əleyhissəlamın başın Yezidin qarşısına Allah lənət etəsin gətirəndə ə, İmamın dodaqlarına çubuqla Yezid vuranda diye dedi çaş dedelerin sağ olurdu diğerler yezi sağ olsun hanım Zeynep salamun bu dedelerin şil olsun bilirsen kimin dodaklarına vurursan o dodaklar ki peygamber öfü bunu o dodağların sahibin peygamber kucağında gezdirip, o dodağların sahibi peygamberin çiğnine səcdədə çıxanda peygamber səcdədən kalkmazdı. sen onu vurursan. Roma'nın səfiri durduğu ayağa məndisdə dedi: "Yezid, bu nədir bu xanım?" Bu deyir: "Bu peyğəmbərin balasıdır." İstədi inkar eləsin. İmam Zeynalabdin salam özün təqdim elədi. "Mənəm Məkkənin oğlu, mənəm Minanın oğlu, mənəm Səfanın oğlu, mən özü İci Qurbanın oğuyam." İmam özünü tanıtdırdı ki, biz peyğəmbər balalarıyıq. Roma'nın səfiri belə bir söz dedi: "Ar olsun belə din." Bir dinçi öz böyüklərinin amanətin balasını belə öldürürsə ar olsun bizə deyirsiniz. Yezin biz peyğəmbərimiz Davud peyğəmbərin mindiyi qatırın dırnağı o vaxt düşüb. O dırnağı məbədimizdə şüşədə saxlayırıq. Ziyarət eləyirik peyğəmbərimizin yadigarı olaraq. Siz də mə peyğəmbərin balasını öldürüb sür heç başın bədənindən də ayırıbsız. Bu günləri bizi qorxudarıq. Bəzi indi belə deyək Evvelce akideden, mariften insanları ayrı salıb, sonra insanların kalbine şübhə toxumu salırıb. Bunlar qabirleri ziyaret edilir, bunlar müşrikler... Hansı qabri ziyaret edilen, öz böyüğüne hürmet edilen şəxs gedir Peygamberin ya imamın qabirine ona Allah deyir. Bu bize atılan bir böhtandır. Ama dünya ehlileri hamısı öz böyüklərinə hürmet edilir. Bu yakın illerde Roma papası bu papadan evvelinize papa özü de yeriye bilmiyordu. Arabiyle çıkmıştı dünya cezintisine. Bütün dünyanın Hristiyan Yahudi rehberleri onun karşısında tazim edildi Onun sözü sözdü dünyada. Ona bakın Müslüman ülkelerin rehberleri ona tazim ediyordu. Ama ne olur ki biz bu günleri öz büyüklüğümüzün, Allah'ın hüccetlerinin, Allah'ın e, belediyeyi, yolunda canların vermiş şahitlerin... qabrların sökü. Kabri söçüme vicdana müraciət ediyorken... vicdan məhkəməsinə bu məsələni bırakarken, müzakir ediyorken... ...kabri sökümü, görəsən, hörmətli ya hörmətsizliydi, dinə hörmətli ya hörmətsizliydi. O qabri sökümü ilə əldə neyin ediniz? Siz İslamın ...eserlerin yerdən silmək istəyirsiniz ...ve dünyanı ...terör dini kimi belediye dünyaya tanıttırırsa İslam dini bu değil. Ama inşallah tez bir zamanda Allah'ın kömeliğinin, zamanının hücceti zuhur edecek ve dünyada bu meselelere, bu terrorlara son koyacak ki dünya İslam dininin Kur'an'ı 114 tane Bismillah var içerisinde. Yani Rahman ve Rahim sıfatıyla danışır. Ama bu dini terör dini gibi tanıttırdılar bunlar. Qur'an peyğəmbərimiz sallallahu aleyhi ve sellem Məccani fəth edəndə e, müsəlmanlardan biri bayrağı götürdü. Dedi: "Əl-yaum yawmul malhəmə. Bu gün qisas günüdür, intiqam günüdür." Amma e, peyğəmbərimiz Əli əleyhissalama buyurdu: "Ged onun əlindən bayrağı al. Malhəmə sözündə bir hərfi dəyişməklə mərhəmə ilə. Denə: "Əl-yaum yawmul mərhəmə." Bu gün mərhəmət günüdür." Bugün bağışlanma günüdür. Bizim Peygamberimiz, bizim İslamımız bu değil. Ama bu günleri İslam dininin terror dini gibi dünyada sattırdılar dünyaya. Azizlerim, e, çok süratle 5-10 yıl bundan kabağ, gerb ölçeleri, khususen Fransa'nın özünde İslam'a şiddetle meyil yaranmıştı ve akım başlamıştı. Ama bu günleri o ger aleminin özünde evet. belə bir terror dinini kimi düzəlddilər və cəmaati İslamdan bezdirdilər. Allah tezliklə İslam dininə buların əlindən necat versin. Zamanə imamının zuhurunu təcil eləsin. Vaxtınız burada sona çatdı. Vəsalamu aleykum və rahmetullah və bərəkatu. Allahın amanında olasınız inşallah.